Bərdə rayonunda iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza rayonun Həsənqaya kəndi ərazisində qeydə alınıb. Vaz 2106 markalı minik avtomobili ilə Qazel markalı yük avtomobili toqquşub. Nəticədə hər iki avtomobilin sürücüsü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hər iki yaralı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Şamxan Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Bərdə.